Ya غریب الغربا یا معین الضعفا یا رضا یا رضا یا رضا جان یا غریب الغربا یا معین الضعفا یا رضا یا رضا ya Rıza Can. Ebediyen çırağı Şah-ı Horasan'dır zam, Nuri Hak'den doğulan Hurşid-i tabandır zam. Ebediyen çırağı Şah-ı Horasan'dır zam, Nuri Hak'den doğulan Hurşid-i tabandır zam. Halik'in izniyle çok merize verdi şefa, cümle bimarilerin derdine dermandır zam. Allah'ın izniyle çok merize verdi şefa, cümle bimarilerin derdine dermandır zam. Ya garibel gureba ya mu'in ez-zü'efa ya Rıza ya Rıza ya Rıza Can. Ya garibel gureba ya mu'in ez-zü'efa ya Rıza ya Rıza ya Rıza Can. Bütün alemlere rahmettir bu hikmet buladın, çeşmesi saf suyu heladıdır akşamdır Rıza. Çeşmesi saf suyu heladıdır akşamdır zam. Cennetin hurileri üstüne heyrandır onun, Hakk'ın erşinde olan Hasro-i Kur'an'dır zam. Candır zam, natibi Kur'an'dır zam. Cennetin hurileri üstüne heyrandır onun, Hakk'ın erşinde olan Hasro-i Kur'an'dır zam. Ya garibel gureba ya mu'in ez-zü'efa ya Rıza ya Rıza ya Rıza Can. Ya garibel gureba ya mu'in ez-zü'efa ya Rıza ya Rıza ya Rıza Can. Nuru bütün dünyanın, külli alem bu güzel hüsnüne heyrandır zam. Cezbedip zinetimin nuru bütün dünyanın, külli alem bu güzel hüsnüne heyrandır zam. Göydü gör bir ne kadar günde geda şah kapısın, tahtı taç sahibi bir şahlara sultandır zam. Döydü gör bir ne kadar günde geda şah kapısın, tahtı taç sahibi bir şahlara sultandır zam. Ya garibel gureba ya mu'in ez-zü'efa ya Rıza ya Rıza ya Rıza Can. Ya garibel gureba ya mu'in ez-zü'efa ya Rıza ya Rıza ya Rıza Can. Zatı paktır elidir ismi Huda aşıgidir, ulu ecdadı kimi natigi Kur'an'dır zam. Zatı paktır elidir ismi Huda aşıgidir, ulu ecdadı kimi natigi Kur'an'dır zam. Cennetin hurileri hüsnüne heyrandır onun, Hakk'ın erşinde olan Hasro-i Kur'an'dır zam. Candır zam, natibi Kur'an'dır zam. Cennetin hurileri
hüsnüne heyrandır olum. Hakkın erşinde olan Hosrovi Xubandır zat. Ya garib el gurabam, ya mu'ine züefam, ya Rıza, ya Rızam, ya Rıza can. Ya garib el gurabam, ya mu'ine züefam, ya Rıza, ya Rıza, ya Rıza can. Zat-ı paktır, elidir, ismi Xuda aşiqidir. Zat-ı paktır, elidir, ismi Xuda aşiqidir. Ulu ecdadı kimi natiqi Qur'andır zan. Döktü göz yaşı revan, öptü mübarek heremin. Döktü göz yaş revan, öptü mübarek heremin. Ben garip, sen garibin, kabrine kurbandır Rıza'm, kurbandır Rıza'm, Rıza'm. Ya garip el kureba, ya mu'ine züefa, ya Rıza, ya Rıza, ya Rıza can. Ya garib el kureba, ya mu'ine züefa, ya Rıza, ya Rıza, ya Rıza can. Ya garib el kureba, ya mu'ine züefa, ya Rıza, ya Rızam, ya Rıza can. Ya garib el kureba, ya mu'ine züefa, ya Rıza, ya Rıza, ya Rıza can. Bağışlayan ve mehriban Allah'ın adıyla. Değerli halkımız, aziz Müslüman bacı ve kardeşlerimiz, her vaktiniz xeyir olsun. Bəli, ayların sultanı, mübarek Ramazan ayını yaşayırıq. Allah Təbarək və Teala bu ayı bağışlanmağımızla hər kəsə mübarək qərar versin. Hər günün öz bərəkəti var. Bu mübarək Ramazan ayında hər günün öz bərəkəti var. Amma bugünkü gün sizlər üçün necə keçib, onu mən deyə bilmərəm. Amma Allahdan arzu edirəm ki, hər gününüz bərəkətli olsun. Allah tutduğunuz oruçları, qıldığınız namazları, verdiyiniz sədəqələri, ehsanları Xudavənd-i Mütəal öz dərgahında qəbul etsin. Bəli, Allahın süfrəsinin ayıdır. Allahın rəhmətinin ayıdır. Gəlin bu rəhmətdən, bu süfrədən uzaq düşməyək. Hər axşam olduğu kimi bugün də iftara yarımca saat qalmış, bax beləcə evlərinizə qonaq gəlmişik. Ümid edirəm kimsə iftara hazırlaşır, kimsə mətbəxdə əziyyət çəkir, kim ekran qarşısında əyləşib bizi izləyir. Belə ki, bizi izləyən tamaşaçılarımız bugün studiyamızın qonağı və evlərinizin qonağı iki dəyərli qardaşımdır ki, Allah onları salamat eləsin. İllərdir ki, dostluğumuz var, qardaşlığımız var. Mən həmişə onların varlıqları ilə, onların dostluqları ilə qürur duyuram. Beləliklə çox uzatmadan Əhlibeyt şairi, gözəl qəzəl şairi və mənim ən yaxın dostum olan Kərbəlayı Zamiq Səfai. Zamiq, xoş gəlmişsin əzizim. Çox sağ olun Hacı. Xoş günümüzə gələk inşallah həmişə. Mən də sizləri salamlayıram, xalqımızı salamlayıram. Bu gözəl ayda, məğfirət ayında, bərəkət ayında Allah tutulan orucları qəbul eləsin inşallah. İbadət, itaətlərimiz cəmi şəkildə, gözəl şəkildə qəbul olunsun. Amin. Allah verilişlərimizə də bərəkət versin, uzun ömürlü olsun inşallah. Çox sağ ol Zamiq. Allah razı olsun. Təşəkkür edirəm ki, dəvətimizi qəbul edib gəlmişsiniz. Xoş olun. Və dəyərli izləyicilərim, mənim məddah dostum, qardaşım, əzizim, Azərbaycanımızın sevimlisi. Doğrudan da onun səsindən xüsusi zövq aldığım, ilahi nəğmələrini sevə-sevə dinlədiyim mənim əziz qardaşım. Bu elə öz dilimdən deyim, elə yaxın qonşum, mənim hamımızın əziz olan Hacı Elxan Rəşidi. Hacıcan, xoş gəlmişsin. Hacı Mehdi, çox sağ olun, təşəkkür edirəm əziz qardaşım. Bizə də dəvət verdiyinizə görə mən də salamlayıram
İrs TV-nin bu gözəl proqramın bütün izləyicilərini, bizi izləyənləri. Allah sizdən razı olsun. Oruc namazın Allah qəbul sizin də olsun. oruc namazınızı qəbul eləsin. Amin. İnşallah güman edirəm ki, verilişimiz də Maraqlı olur. gözəl və maraqlı olur. Bəli. Hacı yeri gəlmişkən Allah ziyarətini qəbul etsin. Təşəkkür edirəm. Hacı, Ümrə sağ olsun. ziyarətindən Siz gəlmişsiniz. olmusunuz maşallah. Hə, Bir qurban daha olam. nəsib olsun inşallah. Allah Nə gün ziyarətiniz necə keçdi? Yaxşı oldu hacı. Hə? Yorğunçuluq oldu. Ziyarətdə yorğunçuluq olsa da adı ziyarətdirsə o insan mənəvi keyf alır da. Orada. En azından mənəviyyat varsa orada yorğunçuluq hiss olunmur. Nə gözəl, nə Allah gözəl. razı olsun. Ağarsın, Allah Allah qəbul görüşündən etsin. gəlmək. Allah getməyənlərə Qəbrini ziyarət etmək, xanım Zəhra salamullah aleyhanın məqamından gəlmək və evlad Allahın beytini ziyarət etmək. Mən indi bilirəm ki, orada sən nələr yaşamısan. Düzdür, sosial şəbəkələrdə izləyirdim səni. Allah səni var edəsin. Təşəkkür Səni edirəm. yetişdirsin. Hacı Mehdi. Allah Doğrudan da var olun. bu veriliş səmimi verilişdə, bilirsiniz də, mən başqa telekanallarda da verilişim oldu, çox səmimi veriliş. Rəsmiyyətdən kənara çıxırdım. Çünki niyə? Mənim qonaqlarım həmişə qəlbimə yaxın olan dostlarımdır. Allah sizə can sağlığı versin. Allah ömrü. Ramazan necə keçir? Hə? Ramazan sizin üçün nə deməkdir? Ya Allah. Bismillah. Bir də bismillah deyib. Bu əslən həqiqətdə bu ruhanilərə verilən bir sualdır. Amma biz də bir Yox, şairin də öz cavabı var. Məddahın da öz cavabı var və hərəmizin bir görüntüsü var bu Ramazana. Buyurun. Ramazan ayı saflıqdan, gözəllikdən, paklılıqdan, məğfirətdən başqa bir şey deyil. Allahın köməyi ilə inşallah bu bir şey ki 11 ayın sultanıdır. Bir ay ki 11 ayın sultanıdır və Allah deyir bu mənim ayımdır. İnşallah Allah şahiddir ki bu ayı bacardığımız qədər səy eləyirik ki Allahı özümüzdən razı sala bilək. Amma yenə də Allah böyükdür. Nöqsanlı olar. Əlbəttə ki, desək ki, hər şey əladır. Lakin Ramazan ayının gözəlliyi odur ki, burada yemək yeyirsən dəstəmazla, yatırsan dəstəmazla, yenə imsaka qalxırsan dəstəmazla. Çünki bunlar hamısı həm də burada namazın da vaxtına gəlib çıxır. Sübh namazında belə bu cür desək, şamı iftarı şam namazına yaxın. Belə bu ərəfələrdə bunlar gözəllikdən, saflıqdan, məğfirətdən və həqiqətən də mənəvi zövqdən başqa bir şey deyil. Nə olaydı, gözəl olardı ki, bu cəmiyyət olaraq bu ab-ı havanı Ramazan ayından sonra da öz həyatımızda əks elətdirə bilirdik və belə yaşayırıq. Halımızı. Allah cəmi xalqımızı bu aylarda öz məğfirətindən bağışlasın inşallah. Mən bilmirəm, belə qəlbimə bir sual gəldi, zehnimə də bu gəldi. Bax, Sami Səfai, bir şair. Digər aylardan Ramazan ayında olan fərqi nədir? Bax, o aylarda özünü hiss edirsən, bu ayda özünü hiss edirsən. O ayda olan sənin şairliyi, o ilhamın, bu ayda olan şair ilhamı. Belə bu mövzuda danışaq. Tam səmimi desəm Hacı, o şairlikdə elə bir hal hiss eləməmişəm. Dəyişiklik olmuyor. Yox, hiss eləməmişəm. Bəzən ola bilər ki, başqa bir ayda da bir hal gələr. Ramazan ayında da bir hal gələ bilər. Bu halı hiss eləməmişəm. Amma bu ibadət, itaət məsələləri gələndə biraz ciddiyyət doğurur da bu ay. Bu aylar biraz ciddiyyət doğurur. O bir aylardan hər halda fərqlidir. O bir aylardan hər halda fərqlidir. Çox fərqlidir. Mən istəyərdim o gözəl qələmimdən, daman, süzən, qəzəlindən mi deyək, şeirindən mi deyək, inşallah Baş işləyək. üstə. Ya Allah. İcazə verirsiniz, Buyurun. münacətlə başlayardıq. Nə gözəl, nə gözəl. Bu ay Allahın ayıdır. Yeri gəlmişkən, elə qardaşım Zami Səfai ona hazırlaşma. Elə münacət deyəndə yadıma bir şey düşdü. Elə ən öndə özümə bunu tövsiyə edirəm İlxan Zami. Sonra da ki, mən cürət edirəm özümdən yaşlı kiçik olan gənc məddahlarımıza münacət deyəndə həmişə o hadisə mənim yadıma düşür. Günlərin bir vaxtı Bakımızın Hövsan kəndində bir əl süfrəsi var idi. Orada dəvət almışdım illər öncə. 15 il bundan qabaq idi. Əl süfrəsi idi. Mən bəli, ruhanilərin mucizəsindən sonra növbəki mənə çatanda mən birbaş başladım oxumağa. Həzrətə bir Əleyhisselam'a salam, ya Allah, bir başladım Əleyhisselamın tərifi ilə məclisə açmağa, yəni oxumağa, çıxışımı başlamağa. Tamamladım. Tamamlayandan sonra ustadlardan Hacı Məhəmməd, bax belə bıcır oturmuşdu belə. Dedim Hacı bağışda sürət elədim. Buradan salamlayırıq. Yeri gəlmişik Hacı Məhəmməd, Allah dəyərli eləsin. bizim ilahiyyətçimiz, axundumuz, ustad. qədim axundlarımız. Həqiqətən. Elə qədim axundluğu da yaşadan axundlar. Allah var Allah eləsin. sağ olun. Biz səni çox istəyirik Hacı. Biz bütün ruhaniləri çox istəyirik. Bir də Hacı Məhəmməd belə oturmuşdu. Dedim Hacı bağışda da cürət elədim, oxudum.
Dedi, yox, bugün sənə 3 verirəm. Ha, Birləşdirdim özümü görsün nədir. Bu sözü mənə biri Hacı Məhəmməd ağa deyib, bir də Hacı Şümansı ağa deyib. Mən sənə bugün 3 verirəm. Dedim, o ağa niyə? Nədir o? Dedi ki, həmişə mədda, Əli süfəsində harada mədhə başlayırsa, birinci münacat Allahın tərifi ilə başlamalıdır. Sonra Əhsən. Peyğəmbər tərifi ilə başlamalıdır. Bəh, bəh, bəh. Sonra gəlməlidir Əli bin Əbu Talib. Tərtibatı budur. Bəli, Əhsən. bunun Sağ olasın. qaydası budur. Odur ki, tövsiyə edirəm gənc məddahlara ki, bu cür olsa daha yaxşıdır. Ya Allah, münacat gəlir. Bismillah. Et lütfünü mən qədaya ya Rəb. Qıl çarə bu binəvaya ya Rəb. Taətdə məni müvəffəq eylə. Ol dilbəri Müstəfaya ya Rəb. Ərz etmiş 2 əmanətim var. Onlardır yetən dəvaya ya Rəb. Əfsanə deyil bu, həqdir ol şah. İzninlə gələr şəfaya ya Rəb. Neyliyim ki, yəqin əlim yetişsin. Gədi şəhi mürtəzaya ya Rəb. Etmə məni eşqinin cüdası. Tuş eyləmə bu bəlaya ya Rəb. Röyada da olsa vəsl lütf et. Mehman elə müştəbaya ya Rəb. Çox bənzəri var o nuru eynin. Gündüz günə, axşam aya ya Rəb. Ol mahiləqa gər üz çevirsə, yetməz ki könül səfaya ya Rəb. Bir dəfə nəzər salaydı ey kaş, həsrətdi gözüm ziyaya ya Rəb. Çəkmə nəzərim bu təngi dildən, gənc ömrü verib həvaya ya Rəb. Birdən məni etinasız etmə, ülviyyəti Kərbəlaya ya Rəb. Yusif kimi ol münəvvər hüsnü, sal sayəsin aşinaya ya Rəb. Bizlərdə hər nə var şərafət, bizlərdədir hər nə var şərafət, yox şübhəmiz ol dühaya ya Rəb. Öz razılığınla qıl inayət, layiq məni bil rizaya ya Rəb. Ol şah ilə vəslim et həqiqət, ürcah ilə mən gedaya ya Rəb. Ümmid ilə çırpınır bu qəlbim, ver əzmi bu can fədaya ya Rəb. Hər nemətimiz cahanda sonsuz, şükür azdı fəqət ətaya ya Rəb. Qəflətdən həzər qılıb səfayı, səndə qovuşa fənaya ya Rəb. Maşallah, Sağ ol, maşallah. qardaş. Sağ ol, səbirə Sağ ol. bərəkət. Əhsən. Allah- Maşallah. Çox sağ ol Kəbələ, Allah razı olsun. Çox sağ olun Hacı. Əzizim Səfai, Allah sənin qələmdə bərəkət versin inşallah. Allah Mən sizə bunun əziz yeri etsin. gəlmişkən qeyd edim. O bayaqları mən ecra yerə o sualı vermədim Zamiqə ki, Zamiq digər aylarla Ramazan ayında olan təbliğ, o indi o təvazökarlığına onu demədi. Amma mən özümə borc verirəm. Bir hadisə Hacı İlxan yadıma düşəndə, Sağ ol. məsələn, qoy deyim də, mən siz saxlaya bilmirəm axı, məndə o yoxdur da. Qoy bana deyim. Buyurun. Bir neçə gün beynimdə belə bir şey var ki, bir dənə şeirimi yazdırım ya bir sərbəst yazdırım. Rədif olsun dərviş toyunda. Dərviş toyunda. Aldınız? Hə, dərviş toyunda. Hı. Səs atdım Zamiqə ki, Zamiq, Kərbəla, bir dənə gör neyini yersən. 6 beyt yazıb göndərib mənə. Amma yeri gəlmiş. İnşallah dərviş toylarımıza dəvət edərsiniz. Ya Zamiq, orada Altı oxuyarıq. beyt bəsdir də Hacı. Həbəs bölər. Uçuş böyle. Gözə gələr. 2 dənə də əlavə eləmişsiniz. 4 oxuyaq. Eyvah, eyvah, eyvah. Bir beyt daxilini özünüz saxlayın. Ne olsun axırda özü Özü- öfürbəndin qoysun. Bəli, bəli. Əlbəttə ki, bayram ayıdır, rəhmət ayıdır. İstəyirik ki, iftar qabağı bir könlümüz də eynimiz də açılsın. Zamiq, daha bir qəzəl istəyirəm səndən, şeir Baş istəyirəm üstə inşallah. Hacı, baş üstə. Yenə mahi Ramazandır. Yenə vəhdət dəmidir. Yenə xoş türfə zamandır. Yenə ülfət dəmidir. Bu ayın feyzidir. Çox nadir əlamətləri var. Varlının yoxsul üzərində məhəbbət dəmidir. Etməsin kimsə hədər ömrünü bihudə verib, taptasın nəfsini, nəfsi ilə rəqabət dəmidir. Ey bu aylarda nihan xəstəliyi zahir olan, cəhd elə xəstələrin indi təbabət dəmidir. Ey hər addım başı Allahıma qurban deyənim, göstər öz eşqüvü gər varsa sədaqət dəmidir. Leylətül qədri min aydan daha əfsəldir onun. Tanrının mərhəməti ümmətə rəhmət dəmidir. Həm bu günlərdə ki, həq nazil olub yer üzünə, cəhlin iflasıdır, elmin əbədiyyət dəmidir. Bu gecə ruh və mələklər yerə təşrif qılar. Bu gecə ruh və mələklər yerə təşrif qılar. Həm açıldıqca bugün sübh səlamət dəmidir. Görəsən hikmətinin sirri nədir bəs bu gecə? Düşüb həq torpağa baş parə, nə rehlət dəmidir? Bəli, əhya gecəsi şahimə dirlik verilib.
çəkdi dərgahə xuda. Eyni şəhadət dəmidir. Göz gərək incə həqiqətləri görməkdən ötür. Sirri mənadadır hikmət, nə ki surətdəmidir. Ayə Qur'ana bərabərdir bu aylar. Bilirəm, aç səfayı, aç oxu. İndi qiraətdəmidir. Maşallah, maşallah. Yaşa qardaş, Çox sağ ol Zamiq. Allah razı olsun. Təşəkkür Allah edirəm. təbbə, ömrü və Amin. bərəkət versin. Bərəkətləndirsin. Çok Deməyə güzel. Allah Bir varı kimi insanın qəlbinə söz yol tapır. Estağfurullah. Belə bir verişimiz vardır söz içində, söz adlı bu verişimizdə içində. inşallah ki. Amma yeri gəlmişkən bunu da qeyd etməyi öz bilirəm ki, ilk səviyyədə mübarək Ramazan ayından sonra hər həftə belə bir verişimiz olacaq. Amma elə səhvimizin adını elə Hikmət Cəfəri mənə getirir, işimiz qoyarsın verilişin adını. Elə o cürdə olacaq. Amma xüsusi sizi dəvət edəcək Allah. İnşallah Allah bərəkət versin. Darıxdığımız səs üçün inşallah ki, çox yubanmayaq o darıxdığımız səsi. Biraz yorğunluq, biraz yol gəlib, ümrə ziyarət edib gəlib mənim qardaşım. Amma onu bilirəm ki, bizim Hacı Elxan Rəşid həmişə pozitiv. Yorğunluq burada getdi. Sənə qurban olum. Elxan nə oxuyacaqsan inşallah? Verilişimiz çox gözəldir. Çox sağ ol. Həqiqətən Hacı Mehdi. Bu artıq bilmirəm neçənci verilişdir. Əvvəl, yəni əvvəl verilişlərdəndir. Amma yəni bizdən öncəki verilişləri biz izləmişəm həqiqətən. Və o qonaqları da bu efir vasitəsilə salamlayıram inşallah. Həqiqətən də bərəkətli verilişdir. İnşallah ki, Allah daha da bərəkətləndirsin. Amin. Mən bir dənə Allahu Əkbər adında bir ilahidir. Nə gözəl. Hacı, əslində o Əsmaül Hüsna da Allahın sifətlərinin Aha. sayır orada və eyni zamanda da münacat da deyərdim ona. Amma daha çox, yəni Əsmaül Hüsniyə daha çox belə deyək, Bənzər. bənzərliyi bəli var. İnşallah icazəvizlə. Böyük məhəbbətdən Hacı Elxan Rəşidin ifasında Əsmaül Hüsna. Təşəkkür. Allahu Ekber kebira Velhamdülillahi kesira ve subhanallah bukratan ve asila la ilahe illallah vahdahu وحده أنجز وعده الله أكبر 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 ولله الحمد الله أكبر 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 ولله الحمد يا رحمن يا الله يا منان يا الله يا عزيز يا الله ذو الجلال والإكرام يا لطيف يا الله يا عليم يا الله يا سميع يا الله ذو الجلال والإكرام يا رحمن يا رحيم يا منان يا كريم يا عزيز يا عزيز ذو الجلال والإكرام يا لطيف يا خبير يا عليم يا كبير يا سميع يا بصير ذو الجلال والإكرام الله أكبر الله أكبر
Allahu Ekber, Allahu Ekber, Allahu Ekber, Allahu Ekber, ve lillahil hamd. Hacı Elxan, çox sağ ol. Allah səndən razı olsun mənim dəyərli qardaşım. Gözəl münacat, doğrudan da o tüm fikirləri bir 3 dəqiqənin içində tamamlamışsan. Allahın Hə, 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 hə. sifətləri. Əhsən, əhsən, Allah əhsən. razı Özə olsun. Çox sağ ol. burada musiqi də mən biraz diqqət edim, çox xüsusi səslərdən istifadə eləmişsən. Təşəkkür Təşəkkür edirəm. edirəm. Çox sağ olun. Maşallah, Allah razı olsun. maşallah. Allah razı olsun. Allah Sağ elmi olasın. və səsvə və ömrüvə Çox bərəkət. sağ ol. Yox, maşallah. Yox, ümrənin havası düşüb sənə. Yaxşıdır, əladır. Yox, bunu ümrədən... Ümrədən qabaq eləm. Yəqin ümrəyə gecini o eşkin Konusum Ramazana. Bir o sən saydığımızsa. Gəl Allah Demək nəmr ki, eylesin. qismətimizdə, təqdirimizdə demiş ki, bu Ramazanda... Elhamdülillah, elhamdülillah. Allah səni var eləsin qardaşım. Allah hifz eləsin. Sən doğrudan da bizim əhl-i beyt məclislərinin zinətisən. Siz də Allah ömrünə bərəkət var versin. olasın. Təşəkkür edirəm. Dəyərli Zamiq Səfai, mənim əziz qardaşım və yeri gəlmişim qonaqlar. Mən bayaqdan fikirləşirdim ki, Zamiq Səfai İmam Həsən Əleyhisselam haqqında mən bir dəfə uzaq bir şəhərdə idim, Ramazan ayı idi. Və mənim sözün açıqda İmam Həsən Əleyhisselamdan mövlud gedir, Ramazanın 15 ağamızın mövludu da İmam Həsən ağa qurban olduğumun inşallah. və oxumağa bir, belə deyildi, əlimdə bir materialım yox idi, yəni oxuyacaq bir şeyim yox idi. Dərhal oradan mən bir çıxış elədim telefonla, Kərbəlayı, mənim sabah İmam Həsən ağanın mövludu bir şey verdi, mən oxuyum. Dedi, görək neyniyərik də. Görək neyniyərik. Elə üstündən 2 saat, 3 saat keçdi. Mənim cümlə İmam Həsən Əzəl, yeri gəlmiş o YouTube səhifənizdə var o. Mən təşəkkür edirəm. Və bir çox mən oxuduğum mahnılar və ya Xanım Rüqəyyə haqqında bir ilahi oxumuşam. Bax, onun da sözləri bizim Zamiqindir. Mən təşəkkür edirəm. Bundan sonra da inşallah geniş layihələrimiz olacaq. İnşallah, Allah bərəkət versin. Xanım Rüqəyyə haqqında üzr istəyirəm. Can Rüqəyyə, Yox, Can Fatimə Rüqəyyə yox. O səhv eləmirəmsə, Seyyid Seyyid Nurəddin Nurəddin ağalar. ağalar. Burada salamlayırıq onu. Bəli. Bəli. Bir dənə Rüqəyyəmiz var o. Yəqin ki, dinləmişəm o da. Sadəcə fikrim Xanım Zeynəbin dilindən yazılıb. Xanım Zeynəbin Hə, dilindən. Zamiqin yazdığı Xanım Zeynəbin Maşallah. dilindən kitabdır. Maşallah. Xanım Rüqəyyə salamı. Allah bərəkətləndirsin Allah inşallah. o gözəl xanımın həm ziyarət, həm şifaətini Amin hamımıza ya Rabbi. nəsib eləsin. Elə İmam Həsən ağanın adı gəldi. Ağamızın da bu ayda bilirəm ki, nəsə olmalıdır. Hə? Var. Ya Allah, bismillah. Allah İmam Həsən Əleyhisselamın o bəqidə olan mübarək qəbr şərifinin ziyarətini Allah hər birimizə nəsib eləsin. Ahirətdə də onun şifaətini bizlərdən əski eləməsin. İnşallah. Ya Amin Allah. ya Rabbi. Sevin ey səfa gəzən göz. Bu günün səfası gəldi. Belə söyləyərdi Taha. Gözümün ziyası gəldi. Olum isminin fədası o əziz-i Mustafa'nın həm imamətin sevinci, həm müctəbası gəldi. Gətirən viladətində yerə müjdə Cəbraildir. Bu Həsən Diya Peyğəmbər adının sədası gəldi. Ona növcəvan-ı cənnət şərəfi əbəs deyilməyib. Odur cənnətin sayılmış seçilən ağası gəldi. Əli xanəsində bayram qarışıb bugün sevincə, qədəmin mübarək olsun. Bu gecə nəvası gəldi. Vay. Adı harda gəlmiş olsa, onu məzlum ərz edərlər. Olaram gözün fədası, gözümün qərası gəldi. Nə zamandır ey səfayı, gəzirəm şikəstə məhzun, necə dərd olursa olsun, o qəmin dəvası gəldi. Allah mübarək eləsin. Allah razı olsun. Qarşıdan İmam Həsən ağanın da Əhsən, mövludu gəlir. maşallah. Təbrik Mübarək edirəm olsun. sizlərə, xalqımız da. Dəyərli Kərbəlayı, çox sağ ol. Allah İmam Həsən Əleyhisselamdan səni ayrı salmasın. Allah qələm və bərəkət Amin. versin. Çox sağ olun. Hacı Elxan, Dəmiyəm. elə biləm doymadı ha şey. Çox gözəldir, həqiqətən. Ardı gəlsin. İsrarəngiz, Ardı maşallah. gəlsin. Baş üstad. Gələk dilbər, qələm acizdir rəsmi surətin çəksin. Gözəl çəkmişsən əqqaşın, nədən can xiffətin çəksin? Şərafət bəxş edib tale sənə əfzəl müəlladə, cəlalın ali dərgəhdə, mələklər rəğbətin çəksin. Gözəldir rayihən ey gül, yayılmış ətri əmbər tək, çiçəklər təşnədir hərdəm, o ətrin ləzzətin çəksin. Rəzil olsun o kəslər ki, sənin hüzlünlə xürrəmdir, verən dərdalı Tahaya sağalmaz möhnətin çəksin. Sevindir tut əlindən qoyma bimarın zəlil olsun. Sevindir tut əlindən qoyma bimarın zəlil olsun. Ölər hicrinlə tab etməz, nə lazım həsrətin çəksin. Fəqət səndən görünmüş eşqin afaqı bu görkəmdə, sənin tək qeyri bir aşiq bu cövrü çox çətin çəksin.
Səfai eşqidən zamiq, yetər bir lütf şahimdən, rizası ilə o Mövlanın bu beytim diqqətini çəksin. Maşallah. Qardaş, maşallah. Allah Çox razı sağ ol, olsun. Azam. Əhsən, Allah razı əhsən. olsun. Teşekkür ederim Aziz, var ol. Valla Çok mən sağ ol. açıq deyim də bu mən Allah salamat etsin. Bütün şairlərimizi şair sözü olmasa mən açıq deyirəm ki, biz məddahların nə oxuyarıq? Elədir də. Estağfurullah. Bəzən belə şairlər var ki, onların sözü doğrudan da ki, məddah oxuyur, çox layihələr oxumuşdur. Elə deyir, ay Hacı Bəli, xan. bəli. Misal üçün, bunun yadda qalanı da olur, yadda qalmayanı da olur. Bəli. Amma misal üçün, elə söz var ki, elə şairin elə sözü var ki, misal üçün, mən illər öncə elə biraz keçmişə qayıdım. 1998-ci ildə Haval İlahi Nəğmələr qrupumuz var. Mənim ilk oxuduğum orada bir mahnı var idi. Təqvadə mükəmməl Cani Əlidir. Bəli, bəli. Həmin mahnı, o mahnı sözləri Hacı Soltanlı idi. Bax, elə bir məddah yoxdur ki, bugün onu əzbər bilməsin. Demirəm ha, mənim ifam. Yox, söz elə sözdür ki, yadda qalınlı sözdür. Bəli. Mən sənə təşəkkür edirəm. Mübarək Ramazan ayıdır da. Və elə bilirəm ki, verilişimizin də axarına yaxınlaşır. İnşallah. Ramazan ayından nəyim var, oxu gəlsin. Baş Ya üstad. Allah. Xoş o kəssin ki, bu günlərdə bağışlanmış ola. Ramazan rəhmətinə qərq ola, islanmış ola. Açdı öz süfrəsini xəlqə Xudavəndin özü. Yar olan bəllidir ki, yaxşı qidalanmış ola. Olmayaydı bu ayı kimsə ötürsün hədərə, ali dərgaha əməl, ali ədalanmış ola. Rəhməti sonsuz olan xaliqə həmd eylə könül, xalis eşq ilə könül mülkü cilalanmış ola. Ta xəzan vaxtı ağacdan necə yarpaq tökülür, kaş günahlar da düşə, rəhmət ətalanmış ola. Çəkdi zəncirə xuda iblisi ədnanı bu ay. Şübhəsizdir ki, bu aylar o da bağlanmış ola. Bəh, bəh. Ey Səfai, əzirəm nəfsimi həq xatirinə. Bəlkə zamiq də bu minvalla səfalanmış ola. Sağ ol, Bəh, sağ ol, bəh, sağ ol bəh. qardaş. Allah səndən razı Qəbul olsun. eləsin inşallah. Allah Çox Allah gözəl, hə? razı Çox ol. ali, çox Maşallah, ali. ali. Sağ ol, Biz var ol. keçən dəfə Hacı Mehdi Üzr İslam Buyur, verilişlərin buyur. birində də qardaşla Bəli, bəli. belə deyək də həm söhbət oldu. Misra verilişi. Hə, bu şeiri səhv eləmirəmsə Orada demişdi da səsləndirdim. qardaş. Çox Nə gözəl, nə gözəl. Bunu bərəkətli eşitməmişdim maşallah, hə, mən. həqiqətən də. Allah sizi Allah təbbə bərəkət versin. Çox sağ olun, Hacı. Samiq, Allah ömrü və bərəkət Allah versin. sizlərə Allah də can bərəkət sağlığı versin. versin. Var olun. Hacı xan, gələcək layihələrində yeniliklər varmı? İnşallah ki olar Hacı. Biz Sir açmaq deyil ha, gəlmək Yox, səhvli qalsın. yox, estağfurullah. Sir deyəndə sizdən sir saxlasam, Sən qurban gərək olarım. xalqdan, izləyicilərdən də sir saxlayam. O da düzgün gəlməz. Allah razı olsun. Sual gözəl sualdır əslində. Çox sağ olun ki, bu sual verdiniz. Əslində bu bayaq oxuduğum ilahi ki var idi. Bu Əsmaül Hüsnanın üzərində olan ilahi. Onu mən çəkmişəm. Qismət olsa sadəcə saxlamışam Ramazan bayramına. Aha. Belə deyək də Eid-i-Fitr. Aha. Fitr bayramına. aha. Özü də yəqin ki, inşallah əvvəldə elə siz baxarsınız, qiymət verərsiniz. Yəni artıq İnşallah çəkilib o. gözünə çəkilib, bəli. Təqribən belə Mən- hiss mən edirəm. Sən Bakı ürəyə ölkədə getməyin çəkmişdim boşdur. onu. Bakı ölkədə çəkmişəm. Tamam, hə. tamam. Belə sir Hə. qalsın. Yəni burdan da elə izləyicilərə deyirəm inşallah. Yəni çox intizarda saxlamaq istəmirəm, amma Allah ömür versin, qismət eləsin inşallah Eid-i-Fitrdə. İnşallah. İnşallah ki, Və onların ixtiyarına verəcəyik. bu mənim elə bu efirdə elə ürəyimə gələn bir sözdür. Qoymadım. Təşəkkür edirəm. Elə Ramazan bayramında İnşallah. elə verilişimizə qonaq olarsan. İnşallah. Həmin klipi də inşallah burada təqdim İnşallah. Hacı, Olar. İnşallah. Təşəkkür Allah edirəm kömək sizə. etsin. Allah Allah razı olsun. Mən İnşallah. təşəkkür edirəm. Minnətdarlıq bildirirəm. Yeri gəlmişkən İRS TV-yə baxırsınız. Bir ay, bir ömür verilişinə. Mən bütün əməkdaşlarımıza burada təşəkkür edirəm inşallah, amma yetişdiyi verilişimizin axarından sonuna. Və dəyərli izləyicilərim, təbii ki, dəqiqələr qalır iftar saatına. Allah tutduğunuz oruçları qəbul etsin. Amma bir xahişim var sizdən ki, bizləri də dua etməyi unutmayın. Bu layihədə bizlərə dəstək olan bütün əməkdaşlarımız, bayaq qeyd etdiyim kimi, başda Mirzəli qardaşım olmaqla, Ağa qardaşım olmaqla, Elgün qardaşım olmaqla, o cümlədən dəyərli Dönməz Nuriyə mən öz dərin təşəkkürümü bildirəm. Allah ondan razı olsun inşallah və yeri gəlmişkən efir vasitəsilə hər birinizi bağrıma basıram. Və Elxan Rəşidinin ifasında sonda nə olacaq? Ramazan haqqında oxuyarıq da. Nə gözəl. Hə, elə Ramazandır. Mən istədim əslində əvvəldə oxuyum Ramazan haqqında, amma düşündüm ki, əvvəl oxuduğum ilahi biraz həzin olduğuna görə Hı. dedim elə o ilahini əvvələ salım.
Ramazan ilahisi ilə də inşallah Gözəl. icazənizlə İnşallah. bitirək. Gözəl, gözəl. İnşallah. Bəli, sabah elə bu vaxta qədər sizdən ayrılırıq. Allahın amanında olun, sağ olun, salamat qalın. زمان زمان لوصالك يا رمضان للتوبة والغفران ومجالسة القرآن زمان زمان لوصالك يا رمضان للتوبة والغفران ومجالسة القرآن نور في الأفق يلو باب الجنة مفتوح لا يروي التشرع إلا باب الريان نور في الأفق يلو باب الجنة مفتوح لا يروي التشرع إلا باب الريان زمان زمان لوصالك يا رمضان للتوبة والغفران بمجالسة القرآن Allah buyurmuştur, her kim oruç tutsa verrem mükafatın Hazreti Nebiye. Bu ayda bir gece bin aydan efseldi, göyden yere bir nur emmişti hediye. Ramazan, Ramazan, kalbi oyadan Ramazan, rahmet dolu aysan, kurban sana can Ramazan. Ramazan, Ramazan, kalbi oyadan Ramazan, rahmet dolu aysan, kurban sana can Ramazan. ليلك ذكر وقيام والنهارك فيه صيام ما أجملها أنسام أهلا شهر القرآن ليلك ذكر وقيام ونهارك فيه صيام ما أجملها أنسام أهلا شهر القرآن زمان زمان بوصالك يا رمضان للتوبة والغفران ومجالسة القرآن رمضان رمضان قلبي oyadan Ramazan rahmet dolu aysan kurban sana can Ramazan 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 kalbi oyadan Ramazan rahmet dolu aysan kurban sana can Ramazan